Xoş gördük ilin xalqı. Qaliblərin yaraları tez sağalır. Bu təkcə təsəlli sözü deyil, praktikada sübut olunmuş faktdır. İndi bizə buna əmin olmaq üçün unikal tarixi fürsət yaranıb. Çünki qarşı tərəfdəki məğlubun yaralarının necə sağalmasını da diqqətlə izləmək vacibdir. Bu günlərdə bütün ölkənin gündəmi bir rəqəmin ətrafında dövr eləyir. 2783. Bütün xalqın nəbzi bu rəqəmlə dönür. Bu qələbənin insan həyatları ilə ifadə olunan qiymətidir. Rəqəmi müşayiət edən simvol xarı bülbül isə həm 2-ci Qarabağ müharibəsinin həm də şəhidlərimizin anım rəmzinə çevrildi. Hər ikisinin eyni rəmzlə ifadə olunması son dərəcə anlamlıdır. Müharibə həm torpağımızı bizə, həm şəhidlərimizi torpağa qovuşdurur, həmin torpaqda isə gül açır. Qışın oğlan çağında açan zərif bir çiçək. Şuşanın Kəlbəcərin, Laçının qarlı şəkilləri ilə qəribə təzada girmiş əlvan bir gül. Sanki mənzərə onu deyir ki, şəhid qanı ilə şərəflənmiş torpaq hətta qışda belə çiçək açar. Biz ölkə olaraq bu möhtəşəmliyin qarşısında susub başımızı əydik. Bu rəqəmin haqqında həm çox danışmaq, həm də ümumiyyətlə heç nə deməmək olar. Hər iki halda həm hər şey aydın olacaq, həm də heç nə aydınlaşmayacaq. Əslində, biz cəmiyyətdə çox sağlam bir yanaşma gördük. Müxtəlif müzakirələr getsə də, heç kim bu rəqəmin çox yoxsa az, böyük yoxsa kiçik olması haqqında mübahisə açmadı. Elə şeylər var ki, onları ölçmək mümkün deyil. Vətənin ərazi bütövlüyü təkcə kvadrat kilometrlərlə ölçülmədiyi kimi, insan həyatı da hansısa qiymətlə, zamanla, sayla, rəqəmlə ölçülə biləcək anlayış deyil. Riyazi dillə desək, təsəvvür eləyin ki, iki sonsuzluğu müqayisə edirik. Riyaziyyatda belə müqayisə yoxdur, yəni bir sonsuzluğun o birindən böyük ya kiçik olması haqqında danışıla bilməz. İnsan həyatı ilə vətənin torpaq bütünlüyü də belə anlayışlardır. Dövlətin ərazisi olur, vətənin yox. Vətən onu özününkü sayan insanların miqdarı qədərdir. Dövlətin ərazisi onun qanunlarının işlədiyi kvadrat kilometrlərdirsə, vətən onu müqəddəs sayan insanların şuurlarındakı obrazların cəmidir. Ona görə də insan həyatlarını vətənin bütövlüyünə dəyişəndə bu sövdələşmənin nə qədər uğurlu ya uğursuz olmasını hansısa meyarla ölçmək mümkün deyil. İkisi də toxunulmaz və müqəddəsdir. İnsan həyatı da vətənin bütövlüyü də. Bu səbəbdən o, hansısa formalarda qiymətləndirilməyə cəhd edilmədən sadəcə fakt kimi qəbul olmalıdır. Vətənin ərazi bütövlüyü bizə 2783 insanın həyatının bahasına başa gəlib. Hər müharibə özünün qəhrəmanlarını doğurur. Birinci Qarabağ müharibəsi bizə Albert Aqarunov, Allahverdi Bağırov, Əliyar Əliyev, Vəzir Orucov və daha neçə-neçə qəhrəmanlar vermişdi. Atəşkəs dövrü Mübariz İbrahimovu, 2016-cı ilin aprel döyüşləri Murad Mirzəyevi, Çingiz Qurbanovu və başqalarını yetişdirdi. Qalibiyyətli vətən müharibəmizin ideoloji bünövrəsi həm də onların həyatları və ölümlərinin üzərində qurulub. Döyüşlərin hər günündə onlar da bizimlə idilər. 44 günlük vətən müharibəmiz də özünün parlaq simaları ilə qəhrəmanlar panteonumuzu zənginləşdirəcək. Onun bəzi iştirakçıları artıq indidən kumirə çevriliblər. Məsələn, gözəl səsi ilə hamını valeh edən Xudayar Yusifzadə, yaxud Topçu Vüsal adı ilə tanınan Vüsal Şah Kərimov kimi. Hələ yüzlərlə belə simalar tanınacaq, seviləcək, onların həyat hekayələri öyrəniləcək. Onlar bizim həyata, cəmiyyətə baxışlarımızın dəyişməsinə səbəb olacaqlar. Çünki bu döyüşdə qələbəni qazandıran, qəhrəmanlıq dastanı yazan gənclərin əksəriyyəti dünənə qədər heç nə ilə fərqlənmədən bizim aramızda yaşayan adi gənclər idilər. Bir qismi sadə kənd uşaqları idi. Amma müharibənin başlaması ilə biz həm də onu kəşf etdik ki, sosial mənsubiyyətindən, təhsilindən, dünya görüşündən asılı olmayaraq hər azərbaycanlı gəncin içində neçə bir qəhrəman yatıb. Onların daxilində bu igidlik ruhunu formalaşdıran Aqarunovdan tutmuş İbrahimova qədər əvvəlki qəhrəmanlar idisə, bu gənclər də sonrakı nəsillərin ruhunun tərbiyəsində tarixi missiyalarını yerinə getirəcəklər. Əvvəlki nəsildən fərqli olaraq, smartfon və sosial şəbəkə erasına düşdükləri üçün bu qəhrəmanlar daha real, daha canlıdırlar. Onlar mahnı oxuyur, zarafatlaşır, sevdikləri qızın atasına ismarıç göndərir, azan verir, lətfə danışır. Bir sözlə, necə sadə, qəhrəmanların necə bizləri necə qəhrəman olduğumuzu göstərirlər.
Şəhidlər də, qazilər də artıq xalqın mənəvi sərvətinə çevriliblər. Onların hər birinin həyatı gələcək vətənpərvərlik ideologiyamızın bir kərpicinə dönüb. Açıq danışaq, biz bilsəydik ki, bundan məsələn iki dəfə çox qurban verəcəyik, vətən torpaqlarının işğalda qalması ilə razılaşardıqmı? Üç dəfə çox necə? Hipotetik olaraq belə bir vəziyyəti fərz eləyək. Tutaq ki, savaşdan qabaq referendum keçirilir və sual belə qoyulur ki, təxmini dəyərləndirmələrə görə Qarabağ müharibəsi bizə 10 min insanın həyatı bahasına başa gələcək. Müharibə edək yoxsa yox? Şübhəsiz ki, 1-2% istisna olmaqla cavab hə olacaqdır. Ona görə yox ki, insan həyatlarına dəyər vermirik. Ona görə ki, ölçülə bilinməyən iki müqəddəs anlayışın müqayisəsində biz hansısa yolla torpağın daha ağır gəldiyini hiss edirik. Biz savaş əxlaqı, savaş kodeksi, savaş mənəviyyatı olan bir xalq kimi formalaşmağa məhkumuq və ikinci Qarabağ müharibəsi, vətən müharibəmiz bu istiqamətdə çox böyük bir addım oldu. Biz indiyə qədər də az şəhid verməmişdik. Birinci Qarabağ müharibəsi 20 min ətrafında insanın həyatı bahasına başa gəlmişdi. Atəşkəs dövründə 800-ə yaxın gənc həyat düşmən gülləsi ilə yarıda qırılıb. Amma məhz ikinci Qarabağ müharibəsi bizə şəhidlik mərtəbəsinin bütün ülviliyi, möhtəşəmliyi ilə tanıtdı, sevdirdi. Hətta deyə bilərik ki, son iki ayda şəhidlik Azərbaycanda bir ictimai instituta çevrildi. Bu nə deməkdir? Hisslər müvəqqətidir. Bir neçə aydan sonra şəhidlərlə bağlı emosiyalar, güman ki, indiki şiddətini itirəcək. Həyat belədir. Amma ictimai instituta çevrilməsi o deməkdir ki, hisslərimizdən asılı olmayaraq, biz cəmiyyət kimi həmişə şəhidlərə, onların ailə üzvlərinə, bizə qoyub getdikləri yadigarlara sistemli şəkildə böyük sayğı və məhəbbətlə yanaşacaq. Şəhidlərin missiyası təkcə torpaqlarımızı işğaldan azad etmək deyildi. Onlar həm də öz qəhrəmanlıq hekayələri ilə milli ideologiyanın formalaşmasında iştirak edirlər. Bu, son dərəcə vacib məqamdır. Gələcəyə əminliklə getmək üçün bizim həmin ideologiyaya və onu yaradan gerçək qəhrəmanlara ehtiyacımız var. Vətən müharibəmiz isə Azərbaycanın milli ideoloji bagajını 2783 qəhrəmanla zənginləşdirdi. Söhbət təkcə müharibə qəhrəmanlarından da getmir. Azərbaycanın əsirləri hamının hamıya prinsipi ilə dəyişdirmək təklifinə Ermənistan əvvəlcə razılaşmaq istəmirdi. Amma biz bu məsələdə də diplomatik üstünlüyü qazana bildik və sonda ermənilərin yola gəlməkdən başqa variantları qalmadı. Bu sxem isə imkan yaradır ki, xeyli müddətdir erməni əsirliyində olan iki soydaşımız da vətənə qayıtsınlar, Dilqəm Əsgərov və Şahbaz Quliyev. Onların görməyə getdikləri Kəlbəcər torpağı da indi azaddır, xeyli müddət zindanında qaldıqları Şuşada. Qalır bircə Dilqəmlə Şahbazın özlərinin azadlığı. Bu adamlar şəhid deyillər, fəqət öz tarixçələri ilə vətən ideologiyasının canlı heykəlləridirlər. İdeologiya isə bizə hələ çox lazım olacaq. Çünki düşmən qonşuluqdan heç yerə köçmür, məğlubiyyətlə barışmadığını və revanş üçün fürsət axtaracağını isə gizlətmir. Əksinə açıq deyir. Hazırda ermənilər özlərini yenidən toparlanmaq və qarşılarına yeni məqsədlər qoymaq üçün çırpınırlar. Neçə gündür ki, ölkəni bürüyən və polis zorakılığına baxmayaraq bitib tükənməyən mitinglərdə bunun nəticəsidir. Artıq bir ay yaxındır ki, erməni müxalifəti hər həftə bir neçə dəfə İrəvanın mərkəzi küçələrini bağlamaqla etiraz aksiyası keçirməyə cəhd göstərir. Həmin aksiyalar elə də kütləvi olmurdu, amma nəzər almaq lazımdır ki, ölkədə hərbi vəziyyət ləğv edilməyib. Bu isə çoxlarını mitinglərə gəlməkdən çəkindirirdi. Bu həftə polis bir neçə yerdə mitingçilərin qarşısını kəsərək xüsusi fəallıq göstərənləri saxlayıb. Eyni zamanda müxalifətin liderlərinin aksiyadan qabaq dindirilməyə çağırılmaları, bəzilərinin müvəqqəti saxlanılması kimi metodlarla da mitinglərin kütləviliyinə əngəl törədilir. Ermənistanın 17 müxalif partiyasının əsas tələbi Paşinyanın istefaya getməsidir. Onlar razılığa gələrək Vazgen Manukyanı vahid namizəd seçə biliblər. Bu addımdan sonra aksiyaların həm kəmiyyət, həm də keyfiyyətinin artacağı gözlənilir. Çünki mitinglərin zəif keçməsinin səbəblərindən biri də onlara başçılıq edəcək güclü liderin olmamasıdır. Həqiqətən də, bugün Ermənistan müxalifətinin Vazgen Manukyanın rəhbərliyi ilə keçirdiyi aksiya kütləviliyinə görə əvvəlkilərdən fərqlənirdi. Digər tərəfdən, Paşinyan vaxtaşırı komandasındakı müxtəlif fiqurları istefaya göndərməklə etirazları soyutmağa çalışır. Amma ekspertlər bir məqamda qeyd edirlər ki, qışda əhalinin sosial-iqtisadi vəziyyətinin daha da ağırlaşması iki problemin bir-birinə qarışması ilə nəticələnə bilər. Bu halda aksiyaların kütləviliyinin artacağı da istisna deyil.
Hazırda Paşinyan hakimiyyəti legitimlik böhranı keçirir. Gallup mərkəzinin keçirdiyi sonuncu rəy sorğusuna görə əhalinin 45% onun getməsini, 38% qalmasını istəyir. İctimai siyasi xadimlərin çıxışları da bu böhranı dərinləşdirir. Biri, məsələn, Qagik Ginosyan təklif edir ki, Paşinyan Azərbaycanda əsirlikdə olanlarla dəyiş düyüş edilsin. Özü də bu təklifi Paşinyanla görüşdə onun yüzünə deyir. Digəri, məsələn, Aşot Minasyan açıq şəkildə Paşinyanı duelə çağırır və deyir ki, ilk atəş açmaq hüququnu da ona verəcək. Bu hallar Paşinyanın öz ölkəsində də lətifə qəhrəmanına çevrildiyindən xəbər verir. Keçmiş prezident Robert Köçəryan bu həftə Ermənistanın 5-ci kanalını verdiyi müsahibədə Paşinyanı çox ağır şəkildə siyasi ittihamlara məruz qoydu və məğlubiyyətin əsas günahkarının məhz o olduğunu göstərdi. Müsahibədə maraqlı məqamlardan biri də Köçəryanın Paşinyanı Ermənistanın elçibəyi adlandırmağı idi, amma sözümüz bunda deyil. Ümumi vəziyyət belə alınır ki, müharibədən məğlub çıxan ölkəni yenidən ayağa qaldıra bilmək üçün güclü liderə ehtiyac olduğu halda, Ermənistana son dərəcə zəif, hörmətsiz, nüfussuz öz ölkəsində belə hamının lağlağıya qoyub ələ saldığı şəxs başçılıq edir. Halbuki tarixin bu mövzuda verdiyi dərs çox açıqdır. İstənilən məğlub ölkəni müharibədən sonra ancaq və ancaq güclü, xarizmatik, birləşdirici lider xilas edə bilər. Bir anlıq təsəvvür edək ki, 1-ci Qarabağ savaşından sonra Ulu Öndər Heydər Əliyev hakimiyyətə gəlməsəydi və Elçibəy iqtidarda qalsaydı, Azərbaycanın halı necə olardı? Bu mənada Elçibəyin özünün çıxıb getməsi Azərbaycan xalqına ən böyük xidməti idi. Amma Paşinyan hazırda özü getmək istəsə belə, gedə bilərmi? İşdi, getsə Ermənistanda hazırda elə bir güclü figur kim ola bilər? Ümumiyyətlə, varmı? Ermənistanın Birləşmiş Müxalifətinin vahid lider kimi irəli sürdüyü Vazgen Manukyan həmin şəxs deyil. Ümumiyyətlə, o keçid figuru kimi nəzərdə tutulub. Gəlin onun bioqrafiyasına nəzər salaq. 74 yaşlı Vazgen Manukyan Ermənistan siyasətinin artıq tükənməkdə olan mastodontlar nəslinin nümayəndəsidir. O, Sovet dövrünün klassik millətçi dissidentlərindəndir. 1967-ci ildə Moskvada Türkiyə səfirliyinin qarşısında saxta erməni soyqırımına etiraz mitingi təşkil etdiyi üçün Moskva Dövlət Universitetindən çıxarılıb. İrəvana qayıtdıqdan sonra da 70-80-ci illərdə ermənilərin qondarma genosidi Qarabağ mövzusunda gizli təbliğat aparan müxtəlif təşkilatlara qoşulub. 1988-ci ildə Qarabağın Ermənistana birləşdirilməsi üçün hərəkatı başladanlardan biri də o idi. Necə ki, 80-ci illərin sonunda Azərbaycanda AXC yaranır, sonra ondan müxtəlif partiyalar qopmağa başlayır, oxşar proses Ermənistanda da gedirdi. Vazgen Manukyan Milli Demokratik İttifaq Partiyasının rəhbəri kimi 92-ci ildə Ermənistanın əvvəlcə başnaziri, sonra müdafiə naziri olur. 1-ci Qarabağ müharibəsində Azərbaycandakı xaosdan istifadə edərək cəbhədə bir sıra qələbələr qazana, Kəlbəcəri işğal edə bilir. Ermənistanın keçirdiyi qələbə paradını da o qəbul etmişdi. 1993-cü ildə Müdafiə Naziri postundan istifa verəndən bir qədər sonra müxalifətin əsas liderlərindən birinə çevrilir. 2008-ci ildə Ermənistanda hakimiyyətlə cəmiyyət arasında vasitəçilik etmək üçün yaradılmış İctimai Şuranın sədri təyin olunur. Məsləhətçi funksiyası daşıyan bu qurumun işi cəmiyyəti narahat edən məsələləri hakimiyyətə çatdırmaq idi. 10 ildən çox İctimai Şuraya rəhbərliyə edən Manukyan 2018-ci il çevrilişindən sonra istifa verir. Keçən il isə Vernatun adlı siyasi ictimai klub yaradaraq yenidən proseslərə qoşulub. Göründüyü kimi Vazgen Manukyan Qarabağ münaqişəsinin doğurduğu və adı Qarabağda qələbə ilə assosiasiya olunan figurdur. 17 müxalif partiyanın məhz onun namizədliyini irəli sürməsi də buradan qaynaqlanır. Onlar adı Qarabağ məğlubiyyəti ilə bağlı olan şəxsi, Qarabağ qalibiyyəti ilə əlaqələnən sima ilə əvəzləmək istəyirlər. Buna mani olan isə hazırda Rusiyadır. Erməni mediası özü yazır ki, indi Paşinyan daxili yox, xarici legitimliyin hesabına hakimiyyətdə qalır. Bu legitimliyin əsas təsdiqi isə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının bu həftə keçirilən toplantısında göründü. KTMT-nin Qarabağ müharibəsindən sonra keçirilən ilk samit olduğu üçün əvvəlcədən xeyli maraq doğuran bu video konferans əsas iki məqamla yadda qaldı. Birincisi, Paşinyan danışarkən səsinin itməsi ilə. Дорогие друзья, последние два месяца для армянского народа стали периодом противостояния Азербайджану. Maraqlıdır, hökumət rəhbərinin belə yüksək səviyyəli tədbirdə çıxışı zamanı nə baş verə bilər ki, mikrofonda nasazlıq yaransın?
Cavabı bir neçə saniyə sonra görürük. Paşinyan əvvəlcə bir, az sonra isə digər cibindən nə isə çıxardıb özündən kənara qoyur. Sizcə bu nə ola bilər? İstran Blijnevə Vostoka развязал войну против армянского народа. Как вам известно, telefonyanın cibindən nə çıxa bilər ki, telefondan başqa? Deməli, adam nə qədər kütdüsə, ağlı kəsmir ki, cibində olarkən mikrofona küy yaradan telefonu bir əlin məsafəsi qədər qıraxa qoyanda onun təsir etməyəcək. Sonra isə hələ sağdan götürüb sola da qoyur. Yalnız üçüncü dəfədən ağlı kəsir, bəlkə də qıraqdan işarə verirlər ki, telefonu söndürməsə mikrofonun küyü keçməyəcək. Dövlət başçılarının sammitinə hər cibində bir açıq telefonla qatılmaq üçün nə olmalısan, kim olmalısan sualı açıq qalsın. Maraqlısı odur ki, Paşinyanın bu nadanlığını görəndə Putin özünü o yerə qoymamaq üçün qarşısındakı ağ vərəqləri işgüzar görkəmlə vərəqləyərkən nə düşünürmüş? Yəqin Paşinyana həmin o xarici legitimliyi qazandırmaq üçün dediyi bu sözlərin tam əksini. İtaq xoşu znayım, действительно, Армения, армянский народ. Həqiqətən də Ermənistan və erməni xalqı öz tarixinin çox mürəkkəb dövrünü yaşadı. Ermənistan rəhbərliyi çox qəliz, lakin erməni xalqı üçün vacib qərarlar qəbul etməyə məcbur edilər. Bu qərarlar əlbəttə ağrılıdır. Amma bir daha vurğulayım ki, vacib idilər və baş nazirdən böyük şəxsi cəsarət tələb edirdi. Orası aydındır. Bu iclasda iştirak edənlərin hər biri bu cür qərarların qəbulu necə böyük məsuliyyət doğurduğunu təsəvvür edirlər. İndi bizim işimiz həm baş nazirlə, həm də onun komandasına dəstək verməkdir ki, bütün qərarlar həyata keçirilsin, dinç həyat yoluna düşsün, çətin vəziyyətdə qalan insanlara yardım göstərilsin. Göründüyü kimi Putin açıq deyir ki, Paşinyana və onun komandasına dəstək olmaq lazımdır. Onun bu sözləri kimə aiddir? Dünənə qədər Paşinyana parasyonluq sözünü Sorosun çoşqası şəklinə salaraq sarasyonluq, onun komandasına eyni mənada parasiyata sözünü dəyişərək Sarasyata deyən Rusiya mediasına və ekspertlərinə, yoxsa Ermənistanın daxilindəki müxalifətə, ya bəlkə xaricdəki üçüncü qüvvələrə, o cümlədən hazırda Paşinyanı dəyişməyə çalışan erməni diasporuna? Bu sual son dərəcə maraqlıdır, çünki həm də erməni müxalifətin niyə məhz keçmiş dissident Vazgen Manukyanı vahid namizəd kimi irəli sürdüyünə aydınlıq gətirir. Putinin sözündən çıxmaq üçün keçmiş dissidentdən daha münasib kim ola bilər ki? Burada başqa bir çox vacib nüans da var. Hazırda Moskva ilə dünya erməniliyinin, erməni diasporunun arasındakı aşkar ziddiyyət var və getdikcə güclənir. Rusiya Qarabağla bağlı 10 noyabr razılaşmasının axıra qədər həyata keçirilməsində maraqlıdır və Paşinyanın da vəzifədə qalmasını məhz buna görə istəyir. Erməni diasporu isə əksinə, Paşinyanın getməsinə 10 noyabr anlaşmasının da pozulmasına çalışır. Onların güclü olduqları iki ölkənin, Fransa və Belçikanın parlamentlərində baş verənlər məhz bunun nəticəsidir. Dünya erməniləri düşünürlər ki, əgər hansısa bir ölkənin qondarma artsaxın tanınmasına nail olsalar, 10 noyabr razılaşması da istər-istəməz təftişə məruz qalacaq və bu zaman Qarabağ nizamlamasında qərbin maraqlarının çıxdaş edilməsi məsələsini qabartmaqla həssas geosiyasi sarı simə toxunmaq istəyirlər. Nəticədə belə alınır ki, bəzi qərb dövlətlərinin qondarma artsaq məsələsini gündəmə gətirmələri daha çox 10 noyabr anlaşmasının qarantı öhdəliyini üzərinə götürən Rusiyanın problemidir. Hərçənd hadisələr onu göstərir ki, həmin ölkələrin parlamentləri diqqəti qəbul etdikləri başqa qanunlara yönəltsələr daha yaxşı olardı. Fransa parlamentinin aşağı palatası olan Milli Məclisin qəbul etdiyi qlobal təhlükəsizlik haqqında qanun ölkədə böyük qalmaqal və ixtişaşlara səbəb oldu. Qanunun 24-cü maddəsinə görə polis və jandarm haqqında bəd niyyətlə məlumat paylaşmaq 1 illik həbs və 45 min avro ilə cərimələnə bilər. Yəni, bundan sonra video və şəkillər elə paylaşılmalıdır ki, orada polislərin sifətləri görünməsin. Sual olunur, bəd niyyət nədir? Nə vaxtdan əməllərə yox, niyyətlərə görə cəza kəsilməyə başlanılıb. Bu layihə 388 səslə qəbul ediləndən sonra əleyhdarları, xüsusilə sol qüvvələr onun 1881-ci ilin mətbuat azadlığı haqqında qanuna zidd olduğunu deyərək, aktiv etirazlara başladılar, bu isə öz növbəsində fransızların ənənəsinə uyğun olaraq qısa vaxtda ixtişaşlara çevrildi. Polis deyəsən, qanunun qəbulunda xüsusilə maraqlı olduğundan bu dəfə daha artıq qəddarlıq edirdi. Xeyli adam heç bir zərurət olmadan ağır şəkildə döyülüb, onların arasında məşhur prodüser Michel Zekler də var.
Üstəlik, protokolda onun güya polisə müqavimət göstərdiyi də yazılıb ki, videolar bunun yalan olduğunu sübut edir. Rəsmi məlumata görə etirazlara 133 min adam çıxıb. Təşkilatçılar rəqəmin 500 000 olduğunu deyirlər. Ümumilikdə, toqquşmalar nəticəsində 98 polis zədələnib, 40-dan çox aksiya iştirakçısı saxlanılıb. Sonda, hökumət geriyə addım ataraq bildirdi ki, qalmaqalı 24-cü maddəyə yenidən baxılacaq. Necə baxılacağı məlum deyil, amma yerli medianın yazdığına görə məhz hökumətin təzdiqi nəticəsində parlament həmin maddəni bu şəkildə qəbul etmişdi. Fransada baş verən bu ixtişaşların sosial şəbəkələrdə informasiya təhlükəsizliyinin qorunması nöqteyi nəzərindən son dərəcə maraqlı bir tərəfi var. Bəzi ölkələr, məsələn, qardaş Türkiyə qəbul etdikləri qanunlarla bu işdə məsuliyyəti sosial şəbəkənin üzərinə qoyur və ona cərimə kəsirlər. Fransa isə məsuliyyəti sosial şəbəkə istifadəçisinin özünün üzərinə qoyur. Hansının daha doğru yanaşma olduğunu zaman göstərəcək, amma güman ki, Fransanın seçdiyi yol daha effektiv olacaq. Bütün hallarda fakt budur ki, artıq qərbin qocaman demokratiyaları da sosial şəbəkədə söz azadlığını məhdudlaşdırmaq üçün radikal addımlara gedirlər. Dava dalaşla, qırğınla olsa belə. Həm uzaqda, həm də yaxında baş verən bütün bu hadisələri izləmək, təhlil etmək və nəticələr çıxartmaq vacibdir. Biz prosesləri diqqətdə saxlamaqda davam edəcəyik, sizsə bizi izləyin, sağlam və möhkəm olun.